dünyada ən lazımlı peşə səncə hansıdır? Dünyada ən peşə yaxşıdır nəsin bazarı. Oğul mənimdir əgər, oxutmuram əl çəkin. Eyləməyin dəngəsər, oxutmuram əl çəkin. Yox, mən təhsilə qarşı deyiləm. Amma hazırki dövrümüzdə təhsili elmdən yararlanmaq üçün yox, dəbə çevirənlər var. Onlara baxanda deyirəm ki, Allah sənə rəhmət eləsin Mirzə Ələkbər Sabir. Çünki vaxtında çox gözəl demişsən. Mirzə Ələkbər Sabir o vaxt bu sözlərini övladını oxutmayan kişilər üçün deyirdi. Amma indiki dövrümüzdə sırf övladını ali təhsil üçün oxudanlar var. Bax, onlara baxanda deyirik ki, belə oxutmaqdansa oxutmuram əl çəkin. Baxırsan ki, uşağın gözəl əl qabiliyyəti var. Aşpaz ola bilər, dərzi ola bilər, bərbər ola bilər. Amma qonum qonşunun sözünə görə, qohumun sözünə görə hansı ki deyirlər, bax bu uşağı niyə oxutmayasan ki? Onlara əslində biz cavab verməliyik ki, oxutmuram əl çəkin. Amma bunların əvəzinə biz bilirsiniz nə edirik? Eşidirsən, bütün dayın uşaqları, qohumların hamısı universitet bitirir. Hansı universitet olub-olmamasının fərqi yoxdur. Ad olsun ki, universitet bitirmişsən. Bərbər olmağı da yadından çıxardı. Xalxın uşağı 900 balla Neft Akademiyasına daxil olur. Ey mama, 900 bal yoxdur, ən çox 700 baldır. Kəs səsini, anaya cavab qaytarmazlar. Bu xoşunuza gəlmədi, onda gəlin sizə başqa bir səbəb göstərək. Dost tanışın təzyiqi. Burad, çətini qəbul olana kimi, qəbul olduğuna bütün günü gəzdirsən, kef eləyirsən, şəhərə çıxırsan qrup yoldaşlarından, bütün günü şəhərdəsən. İnstitut həyatı başqadır. Düz deyir. Biz görmüşük, bilirik də. Bax, bu da oldu səbəb 2. İndi qaldı digər əsas məsələ. Analar qızlarını niyə məcburi təhsil almağa yönəldirlər? Mənim ağıllı bala, oxu yenə. Oxu ki, sabahçı yenə qeynənəvin izinə vırı bilim ki, mən sənə ali təhsilli qız vermişəm. Yaxçı, oxu, oxu mənim ağıllı balam, oxu yenə, oxu yenə. Bugün sizə 3 əsas səbəbi göstərdik. Əslində, çox səbəb saymaq olar, amma ən çox rastlaşdığımız halları biz sizə göstərdik. İstəyirik sizə başa salaq ki, bu həyatda nəyəsə nail olmaq üçün, həyatda özümüzə bir yer tapmaq üçün sevdiyimiz işi görməyə lazımdır. Sevmədiyimiz işi görəndə bilirsiniz necə olur? Tələbə gedir, 4 il oxuyur, bir təhər bir yolla universiteti bitirir, universiteti qutarandan sonra istəmədiyinə görə öyrənmir, öyrənmədiyinə görə bacarmır, bacarmadığına görə də iş tapa bilmir. Və bundan sonra da bilirsiniz biz hansı dövrə qaydırıq. Sonra bax belə qaydırıq daş dövrünə. Təzədən yavaş-yavaş övladımıza sevdiyi işi öyrədirik. Niyə görə? Həm sevdiyi işi görsün, həm də ki pul qazansın. Mən bərbər olmaq istəyirəm. Olar saçınızı qırxın? Yox. Çox sağ olun. Yox. Yox. Çox sağ olun. Yox. Yox. Yox.